Əziz şagirdlər, hər birinizi salamlayıram. Bugün sizlərə Əfsələddin Xaqaninin Gənclərə Nəsihət şeirinin təhlilini vermək istəyirəm. Ümumiyyətlə, əsərin forma xüsusiyyətlərini danışsaq, əsər lirik növdədir. Vəzni əruz vəznidir. Amma bu əsər haqqında dəqiq şəkildə hansı janrdadır, biz bunu deyə bilmirik. İkilikdir, yəni beyt şəklindədir. Qafiyə quruluşu A, B, B, C, C bu şəkildə qafiyələnir. Əsərin ideyası gənclərin düzgün şəkildə tərbiyə olunma məsələsidir. Əsər 13-cü əsr nümunəsidir və həmçinin əsərdə mövzu isə əxlaqi tərbiyəvi götürülür. Yəni əsərin mövzusu əxlaqi tərbiyəvi mövzuda, ideyası isə gənclərin hələ kiçik, yəni erkən yaşlarından düzgün tərbiyə olunmağa istiqamətləndirilməsi də əsərin ideyasını təşkil edir. Gəlin beyt-beyt oxuyaq və təhlilini aparaq. Fitnə törətmə ey fitnəkar cavan. Əsərdə fitnəkar cavana müraciət var. İlk beytdədir bu müraciət. Bir də onu qeyd edim ki, baxın burada ixtisarla veribdir. Yəni əsərin orijinalı bundan daha çoxdur. Sadəcə bizə ixtisar olunmuş forması imtahanda düşür. Yəni bizə demin təqdim etdiyi hissə bundan ibarətdir. Məktəb dərsliklərində də verilmiş hissəyə əsaslanırıq biz burada. Bəli, burada ey fitnəkar cavana, yəni müraciət var. Fitnədir elləri dərdlərə salan. Eli dərdə salmağın səbəbi nədir? Fitnə. Yəni fitnəni eli dərdə salmaq, dərdlərə salan kimi qiymətləndirilir. Cana məlhəmsə də vəfa etibar, fitnəkarlıq edər, onu tarımar. Deyir, əgər məlhəmdirsə vəfa etibar, bunlar cana məlhəm olsa da, fitnəkarlıq bunların hamısını tarımar edər, yəni yerlə yeksan edər demək istəyir. Hilə oğurluqdur, xoşsə əvvəli, oğrunun axırda kəsilər əli. Hilə oğurluğa bənzədilir və deyir, oğurluğun əvvəli xoş olsa da, neynirlər? Oğrunun axırda əli kəsilər. Yəni bu hilənin, bu oğurluğun insana heç bir faydası yoxdur, sonu ziyanlıqdır. Nifaq xəstəsisən nə qədər ki sən, əlac saymaqdan da ziyan görərsən. Nifaq bilirik də kin, kudurət, qısqanclıq, məsələn bu kimi qiymətləndirilə bilər. Nifaq xəstəsisən deyirsən, əlac saymaqdan da ziyan görərsən. Vəfa küçəsində ev tut, yəqin bil, vəfa mənzildir ən yaxşı mənzil. Vəfanı ən gözəl mənzil adlandırır müəllif. Və bir məsləhət də var oxucusuna. Məsləhət görür ki, vəfa küçəsində ev tut. Yəni vəfalı ol əslində deməkdir bu. Bu gün yoxdursa heç kimsədə vəfa, vəsiyyət edirəm, olma bivəfa. Vəfa, bivəfa. Baxın, bunlar təzaddır. Əsərdə təzad işlənmişdir. İndi sonda ümumi bir bədii təsvir və ifadə vasitələrinə baxacaq. Deyir, çalış az dostluq etsən də əgər, dostluqda möhkəm ol, sözdə mötəbər. Müəllif vəsiyyət edir ki, məsləhət görür ki, daha doğrusu üzr istəyirəm, məsləhət görür ki, az dostluq eləsin və dostluq edirsə də həmin dostluqda möhkəm və mötəbər olsun. Dostluq qovanları alma yanına, yoxsa gözün ağlar bu əhvalını. Digər bir məsləhəti gənclərə ondan ibarətdir ki, müəllif bildirir ki, dostluq qovan insanları yanına alma, yoxsa sənin də axırda gözlərin ağlar. Yəni peşman olan axırda kim olar? Sən olarsan. Dostun haqlı vursa birinə zinhar, demək ki, layiqdir, çıxma havada. Əgər deyir, dostun birinə haqlı olaraq da deyir, yəni haqlı olmasa belə deyir, dostun birinə daha doğrusu vursa deyir, sən ona tərəfdar çıxma. Və demək ki, o buna layiqdir. Dostu müttəhim edib kimi etsə rədd, qardaşın da olsa önündə sədd çək. Əgər sənin dostun kimisə rədd edirsə, bu qardaşın belə olsa ondan əl çəkməlisən. Əgər deyir, qırsa bir budağı dost hislənərək, o cənnət ağacı olsa da əl çək. Əgər deyir, dost qəzəblənərək deyir, bir ağacın budağını qırarsa və o deyir, bu qırılan budaq deyir, cənnət ağacı belə olsa, ondan əl çəkmək lazımdır. Dostun əkdiyi gül olsa da tikən,
çıxarıb yerindən onu atma sən. Yəni deyir, dostun gül əkirsə, o gül tikandırsa, çıxarıb onu yerindən atmaq olmaz. Həq yolunda çalış o qədər ki, həq razı qaldığını biləsən mütləq. Yəni həqiqət yolunda daima çalış və əmin ol ki, razı qal, yəni mütləq axırda razı qalınırsan. Bir kiçik adama nəvaziş etsən, sənin böyüklüyün getməz əlindən. Yəni birinə nəvaziş etmək, onu əzizləmək heç də böyüklükdən nəsə bir şeyin əksilməyi deyil. Yəni bunu etməklə sən böyüklüyündən əksik olmursan. Razılıq etsə də səndən bir nadan, onun tərifinə aldanmayasan. Yəni deyir ki, müəllif burada nadan insanların tərifinə neyləmək olmaz, aldanmaq olmaz. Kimin tərifinə aldanmaq olmaz? Nadan insanların. Sən onu övdükcə o lovğalanar, özünə yoldaş yox, əmoğlu sanar. Yəni lovğa insanlara sən övdükcə, tərif edikcə, onlar səni özünə yoldaş yox, ən yaxın bir qohumu, əmoğlusu kimi görəcəklər. Və deyir, belə olduqda ardına qulaq asaq, daha boyun qoymaz işə xidmətə, lovğalar yabancı olur hörmətə. Əgər deyirsən bu cür olsan, yəni lovğa insanları öysən, oğullar bu lovğalıqlarına görə daha heç bir işə boyun qoymazlar. Çünki niyə görə? Səbəbini də müəllif onda göstərir ki, lovğa insanlar hörmətə yabancı, yəni uzaq olurlar hörmətdən. Böyün böyüklüyü deyildir, gərək hümmət böyük olsun, bir də ki, ürək. Hardasa müqayisə oluna bilər nə ilə? Kərgədan və qarışqa təmsili ilə. Orada kərgədandan daha da balaca olan nə var idi? Qarışqa var idi. Amma əməkcə, zəhmətcə, hər cəhətcə də necə idi? Kərgədandan daha üstün idi. Burada eyni məsələdir. Boyun böyüklüyü hünər deyildir. Əsas deyil. Məsələ ürəkdədir. Yəni sənin hümmətin, bir də ürəyin böyük olsun. Dünyada ağıl tək bir ustad varmı? Baxın, bədii sual işlənibdir burada. O bir qul yanında şagird olarmı? Deyir, dünyada ağıl tək burada təşbih var. Deyir, dünyada deyir, bir ağıl tək ustad varmı ki, deyir, o bir qul yanında şagird olsun. Sənətdə tək olan bu Xaqanidən. Baxın, müəllif burada adını çəkir. Biz normalda görmüşük ki, əsərlərdə müəllif adını son beytdə çəkir. Amma burada əvvəldən ikinci beyt, sondan ikinci beytdir. Və müəllif burada özünü sənətdə tək adlandırır. Deyir, sənətdə tək olan Xaqanidən gəlsən incə və mənalı fikirlər eşit və pis adamlardan qorun. Qorun pis adamdan, anla ki, onlar əqrəb tək kör olar, ilan tək lal kar. Baxın, əqrəb tək, ilan tək, yenə burada təşbih işlənmişdir. Bədii təsvir vasitəsi və müəllif məsləhət görür ki, pis adamlardan qorunsun. Niyə qorunsun? Ona görə ki, onlar əqrəb kimi lal kör olurlar, ilan kimi də lal kar. Gəlin əsərdə işlənən bədii təsvir və ifadə vasitələrini nəzərə yetirək. Baxın, burada ikinci beytdə nə var? Cana məlhəmsə də vəfa etibar, fitnəkarlıq edər, onu tarımar. Yəni fitnəkarlıq edən onu tarımar edər mənasındadır. Üçüncü beytə baxaq daha doğrusu. Hiylə oğurluqdur. Yəni oğurluq kimidir. Təşbih götürmək olar. Mükəmməl təşbih. Və oğrunun axırı kəsilər əli kəsilər. Burada baxın. Hiylə oğurluqdur deyəkdə təşbihə nümunədir. Oğrunun axırı kəsilər əli kəsilər. Burada inversiya var. Nifaq xəstəsisən. Yəni nifaq xəstəsi kimisən təşbih. Nə qədər əlac saymaqdan da ziyan görərsən. Bu hissədə elə bir şey yoxdur. Və burada məsələn baxırıq, vəfa, bivəfa sözlərini gördük. Bədii təzad var. Daha sonra burada baxın. Həmin bir beyt var idi. O beyti tapın mən sizə. Orada hansı ki bədii sual var idi. Aha, buradaydı baxın. Dünyada ağıl tək bir ustad varmı? O bir qul yanında şagird olarmı? Bu bədii sualda ədəbiyyat nəzəriyyəsinə hazırlaşan uşaqlar, mənlə hazırlaşan uşaqlar yaxşı bilirlər ki, orada biz təzad haqqında da üzr istəyirəm. Bədii sual haqqında danışmışdıq. Nə idi bədii sual? Bədii sualın digər bir adı ritorik sual idi və bu sual cavab tələb etməyən sual idi. Hətta biz demişdik ki, bəzi səhərlərdə ola bilər, sualın cavabı verilsin. Bu ritorik bədii sual hesab olunmur. Bədii sual o sualı ki, o sual sadəcə emosionallığı və bədiliyi artırmaq məqsədi ilə işlədilir. Cavab tələb etməyən sualdır. Belə. Əsərdə dediyim kimi, normalda biz bilirik ki, əsərdə müəllif adı sonda verilsə də, burada sondan ikinci beytdə verilmişdir. Belə, əsərə bağlı ümumi qeydlərim bu qədər, təhlilim bu qədər. Növbəti video izahlarda görüşərik.